Yaşı 50'den yuxarı olan müəllim və texniki heyətdən Bakıda 54%, Sumqayıtda 69%, Abşeronda 60%, digər bölgələrdə isə 50% koronavirus əleyhinə peyvənd olunub. Bu sözləri Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir bildirib ki, hər hansı bir məktəbdə 85% heyət peyvənd olunubsa, həmin təhsil ocağını müəyyən mənada təhlükəsiz məktəb kimi qiymətləndirə bilərik. Əminəm ki, bütün məktəblərdə 80-90% müəllim və texniki heyət peyvənd olunarsa, o zaman sentyabr ayının 15-dən ənənəvi təlcisə qayıda bilərik. Əks halda, qapanma ilə pandemiya uzun müddət davam edəcək. Ən effektiv üsul isə peyvəndləmədir deyə Emin Əmrullayev vurğulayıb.